Salam, hoş gördük değerli izleyicilerimiz. Sizi Gəncə şəhərindən salamlayıram. Demek ki, hazırki xəstəmiz burada Gəncə şəhərində bizə müraciət edən hər iki diz oynaq ağrılarından əziyyət çəkən xəstəmiz. Demek ki, müayinə nəticəsində bəlli olur ki, hər iki dizlərində 3-cü, 4-cü dərəcəli artroz. Artıq bizim 4-cü dərəcəli artrozla bağlı şəxsi təcrübəmiz və şəxsi statistikamız bizə imkan verir ki, hər 4-cü dərəcəli artrozdan əziyyət çəkən insanlara kök hüceyrəsini icra etmək. Çünki bu, açıq deyim, 4-cü dərəcəli artrozda bilirsiniz ki, bir mənalı endoprotez əməliyyatına göstərişdir. Amma biz statistik olaraq %60-70 xəstənin hansı ki endoprotezə gedəcək xəstədən söhbət gedir bunlar, dəyərli izləyicilərim. Bunları belə kök hüceyrəsi ilə tamamilə əməliyyatdan qurtarıb sağlam həyatına döndərə bilmişik. Bu artıq bizə imkan verir ki, rahat-rahat, yəni 60-70% çox aşağı bir göstərici deyil, çox yüksək göstəricidir bizim üçün. O yüzden bu xəstəmizə 3-cü, 4-cü dərəcəli artroz diagnozu ilə biz təsdiqləndikdən sonra kök hüceyrəsini burada Gəncədə icra etmək qərarına verdik. Əməliyyatımız çox uğurla həyata keçdi. Gördüyünüz kimi göbək ətrafından yerli keçmə ilə pi toxumasını aldıq. Özəl filtrlərimizlə pi toxumasından kök hüceyrələrini ayırmağa çalışdıq. Dəfələrlə bunun haqqında demişəm. Xəstədən alınan pi toxuması, pi materialı heç bir laboratoriya getmədən, heç bir enzim qatqısı olmadan, yəni qarmanlarla bir dərmanlar qatılmadan buradaca, əməliyyatxana şəraitində də steril şəkildə də burada ayrılıb hazırlandı və hər iki dizində bol sayda canlı kök hüceyrələr icra etdik. İnşallah düşünürəm ki, bu pasiyentimiz də bizim digər əməliyyatdan qurtardığımız pasiyentlər kimi sağlam həyatına dönəcək. İnşallah endoprotez əməliyyatına əlvida deyib sağlam ağrısız həyatına dönəcək. Təşəkkür edin diqqətinizə görə. Mən Həsənova Rahilə Gədəbəy rayonundan gəlmişəm. Çox yerlərdə ayaqlarımdan şikayətim var idi. Çox həkimlərə getdim, çox müalicələr olundum. Həkimlərin əksəriyyəti mənə əməliyyat olunmağı təklif etdilər. Sağ olsun Vüsal həkimi, sağ olsun Gəncə Tibb Mərkəzi heyətini. Hamısı bizə çox gözəl xidmət elədilər. Həkimdən də çox razıyıq Vüsal həkimdən. Ağrısız, kəsiksiz əməliyyat elədi. İndi lap yaxşıyam, razıyam. Çox sağ olun.